Niagara restoranının qarşısında Novostroyka binada 7-ci mərtəbədə əşyalı, təmirli mənzil satışa çıxdı. Mənzil ipotekaya yararlıdır, çıxarışlı, kupçalıdır. İndi isə qalxaq mən sizi mənzillə daha yaxından tanış eləyim. İndi isə keçək mənzilin içərisinə. Mənzilin girişindəyik. 129.1 kvadratdır. Əziz dostlar, mənzilin giriş hissəsi, binada domofon var. Çölündən kodunu yığanda içəridən qapını açmaq olur. İçərisində gördüyünüz bütün əşyaların çox böyük əksəriyyəti satış qiymətinə daxildir. Sadəcə elektronika və bəzi əşyaları ev sahibi götürəcək. Çıxarış kupça ipotekaya yararlıdır. Bu gördüyünüz zal hissəsidir. Bu əvvəl bağlı olub mətbəxlə bunun arası. Daha sonra bunun arasını açıblar. Əslində bura belə bağlı olub, zal ayrı və mətbəx hissəsi ayrı. Bura mətbəxidir. Mətbəxindən gördüyünüz kimi balkonuna çıxışı var. Belə geniş balkonu var, hansı ki bu yataq otağı da həmin balkona açılır. Bu həyətindir. Həyətində əsas problem, mesaj atmaq problemi yoxdur. Girişində şlambaum var. Əziz dostlar, bu binanın giriş hissəsində belə şlambaum var və sakinlər üçün gördüyünüz kimi maşın saxlamaq deməli ödənişsizdir. Şlambaumdan burada yaşayanlar üçün ödənişsiz parkinqdir. Şlambaumdan girirsən içəri, pultla sadəcə sizin maşınlar olur burada. Başlayaq bu yataq otağından. Burada belə bir yataq otağımız var. Əmri yaxşı vəziyyətdədir. Bu yataq otağından da keçirik balkona. Niagara restoranına düz üzbəüzündədir. Bax, mənzil. Niagara restoranına baxan tərəfidir. Bu küçə gedir Maqsud Əlizadə küçəsi. Yaxınlıqda 47, 36, 258 saylı məktəblər var. Bir saylı asan xidmətə yaxın bir ərazidədir və Gənclik metrosuna yaxındır buradan. Biraz daha çox yol geçsək 8 noyabr metrosuna çıxır. Bu hissə sanitar qovşağı. Burada belə sanitar qovşağı və bu hissədə hamam. Və burada növbəti yataq otağını görürsünüz. Mənzili ipoteka ilə də əldə edə bilərsiniz. Çıxarışlıdır.